Özünü video blogger kimi təqdim edən Ata Abdullayev saxlanılıb. Kanal 13 xəbər verir ki, Ata Abdullayev bugün hüquq mühafizə orqanlarının əməkdaşları tərəfindən saxlanılıb. Ata Abdullayev şantaj etməklə küllü miqdarda pul tələb etmək maddəsi ilə şübhəli bilinərək saxlanılıb. Ata Abdullayev məmurları şantaj edərək küllü miqdarda pul alırmış. O, çoxsaylı şikayətlər əsasında iş başında olarkən yaxalanaraq saxlanılıb.